Sizinle razıyam ki Putin'in devlet televizyonuna verdiği müsahibede bizim nüve müharibesine Rusya hazırdır beyanatını vermesi hakikaten de dünyada büyük rezonans yaradıb. Mən dünya medyasından haber tuttum. Bütün aparıcı gazetelerin, televizyon programlarının baş haberidir. Rusya prezidenti Qərbi nüve silahıyla hədəliyib ve bunu bir çoxları çok ciddi kabul edirlər. Bizim hörmətli izleyicilerimiz de bilsinler ki, Avropanın bir sıra paytaxtlarında ciddi şekilde sığınacakların təmirindən söhbət gedir. Məsələn, Almanya'da təklif olunur ki, bundan sonra demək, hər il yarım milyard avro ancaq sığınacakların təmirinə xərc çəkilsin ki, sığınacaklar yaxşı səviyyə gətirilsin. Stokholm'da ciddi deməli, işler gedir sığınacakların tam hazır vəziyyətə gətirilməsi ilə bağlı. Hətta Varşava'da polyaklar bir qayda olarak belə deyək, daha cəsur davranırlar Rusiya təhlükəsinin karşısında. Ama onlar da çok ciddi şekilde bu saat Varşavanı ve diğer büyük şehirleri sığınacaklarla təmin etmək, xüsusilə də yeraltı nüvə silahının işlədiləcəyi təqdirdə lazım olacaq sığınacaklarla təmin etmək kimi bir proqram həyata keçirirlər. Dünya şokdadır. Açıq deyək ki, bizim cəmiyyətimiz biraz öyrəncəlidir. Sanki belə ciddi hadisələr dünyada baş vermir. Bizim cəmaatımız maşallah belə şeylərdən heç qorxmur, çəkinmir. Nüvə müharibəsində yaxın buraxmır. Bəlkə də ona görə ki, Rusiyanı yaxşı tanıyırıq, Rusiyadakı vəziyyəti yaxşı bilirik. Çünki indi mən biraz ətraflı danışacağım. Putinin məlum müsahibəsi əslində stavkaları qaldırmaq müsahibəsi deyildi. Əksinə, izahat vermək müsahibəsidir. Və bu müsahibədə əslində Putin çoxdan özgüvənli görünmədi. Əksinə, izahat verirdi, aşağıdan gedirdi. Mövzular demək olar ki, elə təqdim olunurdu ki, Rusiyanın zəifliyi çox açıq-aşkar görünürdü. Mən bizim hörmətli izləyicilərin bəzi məqamları çatdırmaq istəyirəm. Əvvəla, deməli, gündəmin ən qaynar mövzusu, əslində Rusiyanı hiddətləndirməli olan, o partlayış həddinə gətirməli olan məsələ nədir? Makron tərəfindən təşəbbüs irəli sürülüb ki, Ukraynaya qərb orduları yerləşdirilsin. İndi normalda bizim indi öyrəşdiyimiz Rusiyanın rəhbərliyi gərək indi aləmi vuraydı bir-birinə ki, buna görə bunlar olacaq, bunlar olacaq və s. və ilahır. Amma Putin əslində bu açıqlamanı şərh elədi və çox dişsiz şərh elədi. Nə dedi? Dedi ki, mən əminəm ki, qərb ordularının Ukraynaya yerləşdirilməsi döyüş meydanında vəziyyəti dəyişməyəcək. Təsəvvür edirsiniz, demir, ha, mən nə eləyərəm, nələr eləyərəm, ora girənlər nə ilə nəticələnər, ora ordu göndərən dövlətləri belə vuraram, onların heç biri yoxdur. Əvvəlki ritorikalarda var idi bunlar. İndi deyir ki, hətta qərb orduları Ukraynaya girsələr, döyüş şəraiti dəyişməyəcək. Deməli, hardasa barışıq bu vəziyyətlə. Və bu tamamilə real bir vəziyyətdir. Yeri gəlmişkən, Avropada Putinin və İlham Əliyevin az sayılı dostlarından biri kimi qalmış Serbiyanın prezidenti Vučić çox maraqlı açıqlama verdi. O dedi ki, Macronun Ukraynaya qərb qoşunları girsin bəyanatını qeyri-ciddi saymayın. Vaxt var idi ki, biz qərb tankları Ukraynaya verilsin deyiləndə də əksəriyyətin buna etiraz elədiyini gördük, amma sonradan tanklar verildi Ukraynaya. Vaxt var idi ki, Ukraynaya F-16'ların verilməsi təklif olunanda yenə də böyük dövlətlərin hamısı bir ağızdan etiraz edirdi ki, bu mümkün deyil, amma artıq F-16'larla bağlı ciddi təlimlər keçirilir, qərarlar verilir. Yəqin ki, bu yay F-16'lar Ukraynada olacaq. Eləcə də, indi Macron desə də ki, Avropa orduları Ukraynaya girməlidir və xeyli dövlət başçısı buna etiraz eləsə də, siz bununla düşünməyin ki, bu mümkün olmayacaq. Bir müddətdən sonra həmin Avropa orduları Ukrayna ərazisində olacaqlar. Bu, Vučićin öz təcrübəsindən irəli gələn fikirlər idi. Bəlkə də Putini xəbərdarlıq eləmək idi. Hər necə olsa, Serbiya Avropa İttifaqının içindədir. Avropa İttifaqı ilə də yaxın münasibətdədir, qalıb çətin vəziyyətdə. Nə Rusiyadan əl çəkə bilmir, amma Avropa İttifaqsız da inkişaf mümkün deyil Avropanın içində. Ona görə də, deməli, Putin ən böyük təhlükəyə çox tolerant yanaşdı. Və faktiki, bu açıqlaması ilə Ukraynaya Fransanın liderliyi ilə bir koalisyon qüvvələrinin girməsinə yaşıl ışıq yandırmış oldu. Şəxsən mən bunu belə qiymətləndirirəm. Şübhəsiz ki, qərb ekspertləri də bu dişsiz açıqlamanı gördülər. Gördülər ki, çox da böyük risk daşımır qərb ordularının Ukraynaya
yerleştirilmesin. Sonra Putin ne dedi? Putin dedi ki, bilirsiniz, bu Avropa için, ABŞ için Ukrayna'daki savaş sadece taktiki üstünlüğe nail olmak savaşıdır. Ama bizim için bu ölümdirim savaşıdır. Bak, bunun özü de ciddi bir itiraftır. Yani Avropa ve ABŞ sadece öz taktiki mövqeyini güclendirecek. Onun için çalışır. Ama bu taktiki üstünlük artık Rusya için mövcudluk tehlikesi yaradır. Ölümdirim tehlikesi yaradır. Bunu itiraf etmiş oldu Putin ki, sadece onlar için küçük bir adım olan mesele aslında Rusya için ölümdirim meselesidir. Bunu da itiraf etmiş oldu Putin. O nüve silahının istifadesiyle bağlı meseleye münasibette ise o faktik olarak texniki tarafını izah elədi. Bir qayda olarak o mövzunun gündemine düşmesini de istemir. Ve onu da aslında elə kontekstdə dedi ki, Rusiyanın güc nümayişi yox, güçsüzlüyünün nümayişi oldu. Ne dedi Putin? Dedi, biz texniki baxımdan nüvə müharibəsinə hazırıq. Başka ne diyecek ki? Ve nüvə silahını istifadə eləməyə hazırlaşmırıq. Ama nüvə silahının istifadə eləməsinin bir şərti var bizim hərbi doktrinada. Rusiya dövlətçiliyi məhv edilmək təhlükəsində qalarsa, biz o silahdan istifadə eləyərik. Burasına diqqət edirik. Rusiya dövlətçiliyi məhv edilmək təhlükəsində qalarsa. Yəni Putin bu ehtimalı tamamilə real sayır ki, işlər eləcə də bilər ki, nəinki o Ukraynadakı xüsusi əməliyyat uğursuzluğa düşər olar. Ümumiyyətlə, Rusiya dövlətçiliyi özü təhlükəyə düşə bilər. Və bu tamamilə realdır, çünki həmin müsahibəsində Putin Rusiyanın ərazisinə keçmiş Rusiya vətəndaşı olan partizanların, Rusiya Azadlıq Ordusunun döyüşçülərindən danışır, onların 300 nəfərlə Rusiya ərazisinə keçmək istəməsindən danışır, Bredli maşınlarla gəlməsindən danışır. Yəni, o da başa düşür ki, artıq bu müharibə elə mərhəliyə qədəm qoya bilər ki, nəinki Ukraynada uduzar, Rusiyanın özünün mövcudluğu sual altına düşə bilər və sanki burada dünya birliyini, qərbi bununla şantaj eləyir ki, indi bu Ukraynadakı məqlubiyyətləri həzm eləyə bilirik. Amma Rusiyanın özünün olub-olmama məsələsi gündəmə gəlsə, ölüm-qalım məsələsi yaşansa, onda bizim daha başqa çarəmiz qalmır, çünki adi silahlarla sizə gücümüz çatmır. O zaman biz nüvə silahından istifadə eləyərik, bu faktiki qarşılıqlı şəkildə intihar təklifidir. Amma Putin də, qərbdəki liderlərdə yaxşı bilirlər ki, Rusiyanın adi silahları nə qədər effektivdirsə, elə yəqin ki, nüvə silahı da həmin dərəcədə effektivdir. Bir müddət bundan qabaq hamı gördü ki, bircə Patriot ustanovkası, deməli o atış məntəqəsi, bir ayın ərzində Rusiyanın ən müasir indi döyüş təyyarələri olan Su-34 və Su-35-in 15-ini vurdu. Demək olar ki, kim azacıq sərhədə yaxınlaşdısa hamısını vurdu. Baxın, deməli, həmin o təyyarələr o nüvə silahının daşıyıcılarının içində ən önəmlilərindəndir. Görürsünüz o təyyarələr necə asanlıqla vurulur. Bəs indi Ukraynaya atılan raketlər, o raketlər demək olar ki, bəzən 100%-a yaxın vurulur. Deməli, Rusiyanın o nüvə silahı ilə hədələməsi də özünü təsəllidən başqa bir şey deyil. Əslində, dünya birliyi artıq ondan qorxmur və ona görə də hesab edirəm ki, əslində bu da ciddi bir hədə deyildir. Bəs o zaman sual yaranır ki, nəyə görə dünya mediası belə bunu çox qorxulu, dəhşətli bir hadisə kimi təqdim elədi? Bəs nəyə görə şəhərlər, Avropanın böyük şəhərləri, sığınacaqları təmir edirlər və s. və ilaxır? Burada iki məsələ var. Biri ondan ibarətdir ki, Avropada və ABŞ-da, qərbdə, bütövlükdə həyat çox komfortlu olduğuna görə, orada ümumiyyətlə ordu işi buraxılıb. İnsanlar savaşmaq istəmirlər, müharibə təhlükəsinə real baxmırlar, nə büdcələrinin kəsilib müharibəyə getməsini istəmirlər, nə özləri orduya yazılmırlar. Məsələn, Almanya ordusunda hal-hazırda 20 min vakansiya var. Deməli, o boyda Almanyanın cəmi 200 minlik ordusu nəzərdə tutulub. Əslində, Almanya üçün bu çox kiçik rəqəmdir. Amma o 200 min də yoxdur. İndi 180 mindirlər. Çünki 20 mini vakansiyada ora Almanlar nə qədər reklam edirlər, elan verirlər, xidmət eləməyə adam yoxdur. Bu yaxınlarda başlayırlar türk dilində reklamlara ki, Almanya'da yaşayan türkləri cəlb eləmək istəyirlər orada xidmətə. O cümlədən, büdcənin bölüşdürülməsi gələndə müdafiəyə, Ukraynaya yardıma dəstək verməyə hazır deyirlər. Öz komfortlu həyatlarını yaşamaq istəyirlər. Mənə elə gəlir ki,
Rusya təhlükəsi biraz da şişirdilərək ona görə təqdim olunur ki, bu qərb ictimaiyyətinə. Onlar nəhayət Ukraynaya yardımlara hədəsinlər. Düşünsünlər ki, yaxşıdır ki, bu təhlükəni ilə Ukraynada durduraq. Yoxsa bax, Stokholmda, Varşavada, Berlində, Parisdə o təhlükə ilə üz-üzə qalarıq. Təzədən bizi sığınacaqlara apararlar, nüvə müharibəsi olar. Nə yaxşı ki, eybi yox, biraz pul verək. Amma Putini, Rusiyanı elə Ukrayna sərhədlərində saxlayaq. Məqsədin biri bundan ibarətdir, bu təqdimatın. İkincisi isə həmin o sığınacaqları təmir eləməklə, artırmaqla, xüsusilə yeraltı sığınacaqları Rusiyaya da mesaj verirlər ki, yəni sonuncu əlində silah budur da təhdid üçün. Adi silahlarla heç nə eləyə bilmirsən. Bir il vuruşursan, az qala 1 milyonluq ordu ilə, bir ilin ərzində Ukrayna kimi o qədər də güclü olmayan dövlətdən bir 30 minlik şəhər işğal edə bilirsən bir ilin ərzində. Ona görə adi silahlarından qorxan yoxdur sənin. Gəmlərin Qaradənizdə burnu çölə çıxarda bilmir. Heç kim dənizdə bu saat Qaradənizdə Rusiyanın gəmisi yoxdur. Hamısı deməli gizlənib buxtalarda. Kənara çıxan olan kimi Ukrayna deməli vurur onları. Aviasiyan 10-ca kilometr belə yaxınlaşa bilmir Ukraynaya, o saat vurulur. Raketlərin göydə vurulur. Kimi qorxuzur sanki sən? Qalır bir nüvə silahı. Onun da %99-u gəlib çatmaz bizə. O %1-i gəlib çatara onun üçün daha hazır. Yəni əslində bu sığınacaqlara pul ayırmaq, onları nə bilim elektriklə təmir eləmək, qida ilə, su ilə təmin eləmək, hazırlıq görmək. Həm də onun mesajıdır ki, heç bu variantdan da qorxmuruq. Ona görə də hesab edirəm ki, əslində Rusiyanın dövlət başçısının bu son mesajları heç də güclü mesajlar deyildi. Rusiyanın gücünü yox, gücsüzlüyünü göstərdi və biz bir müddətdən sonra görəcəyik ki, həmin bax bu zəif mesajların sayəsində Avropa ölkələrinin bir çoxu razılaşacaqlar ki, Ukraynaya qoşun yeritmək lazımdır. Ukraynaya qoşun yeridilməsi isə çox ciddi şeyləri dəyişə bilər. Bunu da mən dərhal aydınlaşdırım ki, Ukraynaya yeridilən qoşun əlbəttə ki, birbaşa cəbhə xəttinə gəlib Rusiya ordusu ilə vuruşmaq üçün gəlmir. Ukraynaya yeridiləsi qoşun Ukraynanın qərb hissəsində Ukrayna ordusunun bugün görməli olduğu işləri özlərinə götürməyə hazırlaşır. Baxın, yüzlərlə hərbi hissədə Ukrayna ordusu məcburən təlim keçir. Özünün təzə çağırışçılarına, səfərbər olunmuş insanlara. O təlim üçündən Ukrayna ordusunu azad eləmək istəyirlər. Ukrayna məcburən bütün müharibə boyu 20-30 min nəfər döyüş hazırlıqlı qüvvəni Belarus sərhədində saxlayır. Onları de, belə deyə, azad eləyəcəklər o yükdən. O Belarus sərhədini Birləşmiş Qüvvələr nəzarətə götürəcəklər. Onsuz da Lukashenkonun o cəsarəti yoxdur Ukraynaya hücum eləməyə. O 20-30 min də gedəcək döyüş xəttinə. Sonra nə eləyəcəklər? Sonra deməli hərbi texnikanın təmir işini və hərbi sənayenin yerində qurulma işini öz üzərinə götürəcək həmin o qərb qoşunları. Bilirsiniz, birbaşa yerindəcə artıq qərb silahlarının təmiri və onların istehsalının qurulmasından söhbət gedəcək. Qərb qoşunları Ukraynaya yerləşdiriləndə həmin ərazilərdə hava hücumundan müdafiə sistemi təkmilləşdiriləcək. Təsəvvür edin, əgər məsələn Fransa, Hollandiya, başqa deməli Kanada, başqa Avropa ölkələri, Litva, indi kimlər razılıq verir, mən onların adını çəkirəm, öz ordusunu Ukraynaya yerləşdirirsə, onlar əlbəttə ki, hətta bəzi hava hücumundan müdafiə sistemlərini heç Ukraynaya vermədən öz qoşunlarının himayəsi üçün ora yerləşdirəcəklər. Deməli, Ukraynanın hava məkanı daha ciddi şəkildə bağlanacaq, daha ciddi şəkildə qorunacaq və beləliklə, qərb ölkələrinin Ukraynaya yerləşdirilməsi hava hücumundan müdafiə sisteminin təkmilləşməsinə gətirib çıxardacaq. Minalardan təmizlənmə işinin təkmilləşməsinə gətirib çıxardacaq və nəticə etibarilə Ukrayna ordusunun 100 min nəfərə qədər şəxsi heyəti ikinci dərəcəli işlərdən azad edilmiş olacaq. İkinci dərəcəli işlərdən. O işlərin hamısını qərb orduları öz üzərinə götürəcək. Həmin o azad olunmuş bu yüklərdən Ukrayna ordusu nə edəcək? İşğalçı Rusiya ordusunun qarşısına gələ biləcək. Ona görə də hesab eləyirəm ki, bu nüvə şantajından ağıllı və məlumatlı adamlar, ekspert bilikləri olan adamlar qorxmayıblar. Əksinə, proses Ukraynanın xeyrinə davam edir.